Hər vaxtınız xeyir olsun. Bugün yeni bir resep bölüşürəm. Əriyə yumurta qatın. Nəticəni çox bəyənəcəksiniz. Bunun üçün qaba 100 ml ilıq süd, 1 xörək qaşığı maya əlavə edib qarışdırıb qoyuram maya 5 dəqiqə aktivləşsin. 8 ədəd orta boy əriyi 2 yerə kəsib tumlarını təmizləyirəm. Əriyi qaba əlavə edirəm. Üzərinə 2 ədəd yumurta əlavə edib bunu blenderlə püre halına gətirirəm. Əriklə yumurtanı püre halına gətirdim, artıq hazırdır. Maya da aktivləşdikdən sonra üzərinə 1 stəkan şəkər tozu, 150 qram əridilmiş kərə yağı, 1 çimdik duz, 1 paket vanilin əlavə edirəm. Əriklə yumurta qarışımını üzərinə əlavə edirəm və qarışdırıram. Üzərinə un əlavə edirəm. 2 xörək qaşığı kakao əlavə edib xəmiri yoğururam. Xəmiri gözəlcənə yoğurduqdan sonra üzərinə biraz duru yağ əlavə edib xəmiri toparlayıb üzərini örtüb qoyuram xəmir yarım saat mayalansın. Xəmir mayalandı, artıq hazırdır. Masanın üzərini unlayıb xəmiri masanın üzərinə alıram. Xəmiri öncə 5 hissəyə ayırıram. Daha sonra bu xəmiri 35-36 ədəd kündələrə ayırıram. Pişirəcəyim soba listini duru yağla yağlayıram. Listin ölçüsü 30'un 30'adır. Hazır kündələri soba listinə düzürəm. Üzərini örtüb qoyuram. 1 saat mayalansın kündələr. Kündələr mayalandı. Üzəri üçün 1 ədəd yumurtanı ağlı sarılı üzərinə çəkirəm. Zövqə görə küncüt səpirəm üzərinə. Hazır olduqdan sonra öncədən isidilmiş 180 dərəcəlik sobada 25-30 dəqiqə bişirirəm. Budur artıq bişdi, mükəmməl ətri bütün evi bürüyür, dadına doyum olmayan bir şirin bulka alındı. Çox dadlı, çox yumuşaqdır. Siz də hazırlayın, çox bəyənəcəksiniz. Videomu izləyib rəy yazan hər kəsə öncədən təşəkkür edirəm. Videonu bəyənərək kanalıma dəstək olmağı unutmayın. Yeni videolarda görüşənə dək sağ olun.